Prezident İlham Əliyevin Dünya Azərbaycanlılarının Həmrəyliyi Günü və Yenil münasibətilə müraciəti Gürcistan kütləvi informasiya vasitələrinin diqqət mərkəzində olub. 24 News və aktual informasiya portalları Azərbaycan prezidentindən çıxışından materiallar yayıblar. Bütün dünya 2-ci Qarabağ müharibəsinin nəticələrini qəbul etdi və Azərbaycanda 2022-ci il Şuşa ili olaraq elan olunub. Səlfəvi yazılarda prezident İlham Əliyevin fikirləri oxucuların diqqət nəzərində xatırladır. Materiallarda İslam əməkdaşlıq təşkilatının ənnəbəvə olaraq Azərbaycanın haqlı mövqeyini dəstəkləyən belhaq təşkilat olduğu vurğulanır. Eyni zamanda dekabr ayında NATO və Avropa İttifaqına uğurlu səfərlər xüsusi qeyd olunur. Avropa İttifaqının Şərq tərəfdaşlığı zirvə görüşünün yekununda qəbul edilmiş yekun sənəddə Azərbaycanın ərazi bütövlüyünün suverenliyinin bir daha dəstəkləndiyi oxucuların diqqətinə çatdırılır.